Balakəndə narkotik tərkibli bitkiləri əkib becərən və narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan daha bir dəstə zərərsizləşdirilib. Bölgə əməkdaşımız Bahəddin Abdulhakimovun verdiyi məlumata görə Balakən rayon polis şöbəsinin əməkdaşları rayon ərazisində narkotik tərkibli bitkiləri əkib becərən və narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan şəxslərin tapılaraq istintaqa təhvil verilməsi istiqamətində növbəti uğurlu əməliyyat tədbiri keçirib. Tədbir zamanı rayonun gərəkli kənd inzibati ərazisinin yaxınlığında dağlıq meşəlik ərazidə kultivasiya usulu ilə əkilib, aqrotexnik qaydada qulluq edilən külli miqdarda narkotik tərkibli bitki hesab edilən çətənə kollarının əkildiyi bir neçə sahə aşkar edilib. Məlum olub ki, rayonun gərəkli və mahmalar kənd sakinləri olan Muquşov Rauf Məhəmməd oğlu, Muquşov Osman Rauf oğlu, Mehdiyev Mehman Raufoviç və Dibirov Mail Abdulməcid oğlunun qabaqcadan əlbir olaraq dağlıq meşəlik ərazinin müxtəlif ölçülü 11 sahəsində çətənə bitkisini əkib becərmişlər. Hal şahidlərinin iştirakı ilə ərazidən onların yetişdirdikləri hündürlükləri 25 cm-dən 410 cm-ə qədər olan, ümumi təmiz çəkisi 76 kg 763 qram olan 130 ədəd narkotik tərkibli çətənə bitkiləri, həmin sahələrin kənarlarından isə 13 kg 144 qram qurudulmamış, 2 kg 598 qram qurudulmuş halda olan narkotik vasitə hesab edilən marixuana aşkar edilərək maddi sübut kimi götürülüb. Yuxarıda adı keçən şəxslər tutularaq istintaqa cəlb edilib. Rahim Muğuşov, Rahim Məhəmməd oğlu Nehman ilə bir yerdə gətirib panikdən şikir götürdük. O şikiri də gətirib mən bir yerə panikə saldım. Ondan sonra yer hazırlayıb elinlə mayın yer hazırlamağa gəlməmişdi. Şikiri bilirdi o. Həmin şikiri biz yer düzəldəndən sonra elinlə apardıq yuxarı meşədə əkdik. Sonra da 10 gündən bir geri biraz qulluq elədik, yetişdirməyə başladıq. Ondan sonra da mən biraz işim çıxıb, oğlumu da bu işə özüm məcbur elədim. Mahkəməyə kömək yetişdirə bilmirdi. Onun da axırı belə oldu. Aşkar edilmiş 130 ədəd narkotik tərkibli çətənə bitkisi, 13 kg 144 qram narkotik vasitə olan qurudulmamış marixuana, 2 kg 598 qram narkotik vasitə hesab edilən qurudulmuş marixuana nə məqsədlə əkib becərdiniz və saxlayırdınız? Əkib becərdik, onu da saxladıq ki, məqsədiniz nə idi? Məqsədimiz də o, əvvəla o qədər nəyi satardıq da. Dağ meşə massivində 26 ədəd narkotik tərkibli çətənə bitkisini nə məqsədlə əkib becərmişdiniz? Mən də əkmişdim özümüz istifadə edəndə. Sözündə xəstəlik var. Özümüz də əkmişdim. Etdiyiniz əməldən peşmansınız? Çox peşmanım, qələt eləmişəm. Heç vaxt peşmə görmürəm. Osman Qalıq oldu. Mən tam da meşə ərazisində narkotik vasitəni sulamağa getmişim bir neçə dəfə və elədiyim əməldən peşmanım. Nə məqsədə əkib becərdiniz bitkiləri? Mən bilmirəm, mənim ondan bir nəyim olmuyordu. Mən bircə suvarmaya köməyə getmişəm bir neçə dəfə. Başqa kimlər iştirak edir? Orada Musayev Elnur, bir də atam mən, bir də Mahil Diyan oğlan. Etdiyiniz əməldən peşmansınız? Bəli, çox peşmanam etdiyim əməldən peşmanam. Şöbəsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat tədbirləri nəticəsində Balakən rayonu Mahamlar və gərəkli kənd sakinləri Mustafayev İldar Abdullah oğlu, Malahov Sabir Əyyub oğlu, Nəsibov Yaşar Əhmədlov oğlu, Dibirov Rasim İbrahim oğlu, Mehdiyev Mehman Raufoviç, Muquşov Rauf Məhəmməd oğlu, Muquşov Osman Rauf oğlu, Nusalov İlnur Şamil oğlunun qabaqcadan əlbir olaraq meşə massivində narkotik tərkibli bitkiləri yetişdirmələri müəyyən edilmiş, qeyd edilən əraziyə baxış keçirilən zaman
11 müxtəlif ölçülü sahələrdə hündürlükləri 4 metrədək olan 130 ədəd narkotik tərkibli çətənə bitkiləri, həmçinin həmin sahələrin kənarlarından 13 kilogram, 144 qram olmaqla qurudulmamış və 2 kilogram, 598 qram qurudulmuş halda olan narkotik vasitə hesab edilən marihuana aşkar edilərək götürülmüşdür. Keçirilmiş digər əməliyyat tədbiri zamanı Omarov Akif Ziyavəddin oğlunun meşə massivində kultivasiya üsulu ilə yetişdirdiyi 26 ədəd narkotik tərkibli çətənə bitkiləri aşkar edilərək maddi sübut kimi götürülmüşdür. Hər iki faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılaraq istintaq aparılır. Maya olmalı. Yox, həmin 63 qardaşlar olsun.